Salam aziz şagirdler, müəllimlər və tələbələr. Bugün sizə Python proqramlaşma dilində onluq sistemindən digər sistemlərinə keçici necə baş verdiyi haqqında danışmaq istəyirəm və bunu iç-içə funksiyalar şəklində göstərmək istəyirəm. Gəlin, dərsimizə başlayalım. Dev açar sözü ilə number addan xətt S adlı bir funksiya yaradıram. Hansı ki bu funksiya daxilində 3 dənə funksiya öz işini icra edəcək. Qoşaq nöqtələrimi qoyub yenirəm aşağı və burada yenidən def açar sözü ilə bin addan xətt adlı funksiya yaradıb formal parametre olaraq A-nı ora daxil edirəm. İlk öncə biz dedik ki, onluq sistemindən ikili sisteminə, səkizli sisteminə və 16-lıq sisteminə keçidlər necə baş verir onlar haqqında dərsin başlanğıcında söyləmişdi ki, izah vermək istəyirik. Bunun üçün biz ilk öncə burada nə etməliydik? Biz ilk öncə ədəd onluq sistemində daxil olur, onu ikili sistemində çevirməliyik. Bunun üçün B bərabərdir 1000. 1000 funksiyası ədədi onluq sistemindən ikili sisteminə çevirir. A. Hansı ki biz A parametrin faktik olaraq daxil eləmişdik və biz A-ya qiymət onluq sistemindən gələn qiyməti daxil edib onu onluq sistemindən gələn ədədi daxil edib onu ikili sisteminə çevirmək istəyirik. Və biz bilirik ki return olaraq bizə bir qiymət qaytarsın. F string içərisində biz B-ni daxil etməliyik. Yəni 1000 bərabərdir. 1000 bərabərdir. Qoşa mötəzələr içərisində, fiqurlu mötəzələr içərisində bağışlayın. B. Çünki A-dan verilənlər A-dan faktik olaraq daxil olunacaq və B-yə mənim sədiləcək. B də öz növbəsində ikili funksiya vasitəsilə çevriləcək ikili sistem. Növbəti def funksiyamızı yaradaq. Def açar sözündən istifadə edərək. Deməli, ikilik, səkizlik. İkilik və səkizlik. Oqt. Biz bilirik ki, səkizlik sistemi oqda ilə tapılır. Oqda addan xətt adlı bir funksiya yaradaq və yenidən A parametrin ora daxil edək. A parametrin ora daxil edək. B bərabərdir. Oqda bizə içərisində A return olaraq bizə nə qaytarsın? Return olaraq bizə qaytarsın ki F string içərisində B belə oqda bərabərdir. Fiqurlu mötərizəsində biz B-ni axtarırıq ki çevirsin 8-li sistemi, onluq sistemi. Öz növbəsində yenidən def açar sözündən istifadə edərək hexa 16-lıq sistemi adlı bir funksiya yaradırıq. Və biz burada yenidən B bərabərdir. Burada hər üçün də B götürdüm. Heç bir daxili yoxdur o dəyişənləri. B bərabərdir hexa. Burada çıxdı. Gördüyünüz kimi A. Biz formal parametre olaraq A-nı daxil etdiyimiz belə deyə stringlə A-ya mənimsədirik. Ədədləri o int tipindən çevirəcək onluq sisteminə. Daxil edirik. A-ya gəlir. A-dan isə öz növbəsində hexa, okta, bin funksiyaların köməyi ilə onlar 8-li, 2-li, 8-li, 16-lıq sisteminə çevrilir. Return olaraq bizə qaytarsın yenidən F string içərisində hex bərabərdir. Fiqurlu mötəzə içərisində nə? B. Bağışlayın, burada qoşu nöqtələr qoymuşam, burada qoşu nöqtələr olmaz. Və iç-içə funksiyalardan istifadə etdiyimiz üçün biz bu funksiyaları, yəni ki, bin addan xətt, okta addan xətt və hexa addan xətt funksiyaları ayrıqda çağırmalıyıq. Bunun üçün x bərabərdir bin addan xətt A, bin addan xətt olardır. Çünki orada yanlış verir. Addan xətt A, y bərabərdir okta addan xətt A. Və eyni ilə Z bərabərdir hexa addan xətt A. Biz dərsə başlamamışdan əvvəl söylədik ki, onluq sistemində olan bir ədədi ikili, səkizlik və 16-lıq sisteminə çevirmək istəyirik.
Ve yekun olarak yekun bir bize return lazımdır ki F string hissəsində, figürlü mörtəzə hissəsində yazaq. Bir ikiz məsafə qoyaq. Figürlü mörtəzə hissəsində Y çünki çağırdığımız funksiyaları biz yekun qiymətdə axtarırıq. Yekun qiymətdə axtarırıq. Çünki biz iç-içə funksiyalardan istifadə etdik. Bunlara yekun bir qiymət verərək ən üstdə olan return-lərdən gələn qiymət yekun return köməyi ilə bizə qiymət qaytaracaq. Və biz həmin ədədi yazaq A bərabərdir int input input tam sayı olmalıdır. A bərabərdir. Çünki int tipinə çevir, tam tipə çevirməliyik ədədi. Ən sonunda funksiyanı hansı ki biz number addan xətt s funksiyasının içərisində iç-içə funksiyalar qeyd etmişdik. Biz number addan xətt s funksiyasını çağırmalıyıq ki bizim proqram kodumuz çalışsın. Number addan xətt s və faktiki parametr anı daxil elədi. Burada dəxli yoxdur. Eyni burada da adı, orada da adı. Bu proqram işləyəcək. Biz burada faktiki parametr adı, yenidən formal parametr olaraq da anı götürə bilirik. Siz yenə deyirəm, istəsəz burada A, orada B və yaxud da başqa dəyişənlər götürə bilərsiniz. Gəlin proqram kodumuzu çalışdıraq, görək ki, bizə hansı nəticəni qaytaracaq. Gözləyirik. Bizə görə ki, hansı nəticəni qaytaracaq. Onlu hissə sistemindən yenə deyirəm, ikili, səkizli və 16-lıq hissə sisteminə keçidlər necə baş verir? Onlar haqqında sizlərə danışırıq. Məsələn, 15. A, budur. 1000, 0, B, 1, 1, 1, okta, 17, heksa, F. Gəlin buradakı bu 0, B-dir. 0, B-dir. Bunu biraz böyülək. 0, B-dir. Baxın, burada 0, B-dir. 0 odur, 0 x'dir. Bunları götürək, bizə standart olaraq sayt çevirmələrini qaytarsın. Bunun üçün nə edirik? Biz burada ikinci indeksdən başlayaraq bizə nəticələr qaytarsın. Burada baxın, burada bu 0 b var. Bu 0 b-ni aradan götürür ki, bizə ikili hissə sistemində olan 0 və 1-ləri qaytarsın. Eyni ilə 8-li hissə sistemində, eyni ilə 16-lıq hissə sistemində. Baxın. Riyazi şəkildə necədir, o nəticəni bizə qaytarsın. Bunun üçün ikinci indeksdən başlayaraq bizə elementləri qaytarsın. Bin funksiyasının içərisində sətirlər yığılıb, deyək ki, o sətrin ikinci indeksindən başlayaraq bizə qiymətlər qaytarsın. Eyni ilə burada da ikinci indeksdən başlasın. Eyni ilə heksada da. Yəni 16-lıq hissə sistemində də ikinci indeksdən başlasın bizə qiymətləri qaytarsın. Yenidən proqramı çalışdıraq və görək bizə hansı nəticəni qaytaracaq. Gözləyirik. Məsələn 15 yenidən birə. Görürüz, aha. İkili hissə sistemində 1 1 1 17 8-li hissə sistemində 17 təbii ki, 16-lıq hissə sistemində 15F-dir. Başqa qiymətlər verərək yoxlayaq. Başqa bir qiymətlər verərək yoxlayaq. Yenidən proqramı çalışdırırıq. Görək bizə hansı nəticəni qaytaracaq. Məsələn, 196. Budur. Bizə nəticəni qaytardı. Bizə verdi ikili hissə sistemində budur. Səkili hissə sistemində budur. 16-lıq hissə sistemində isə C4-dür. Həqiqətən siz onu riyazi şəkildə hesablayıb orada nəticələrin nə dərəcə düzgün olduğunu görə bilərsiniz. Eyni ilə ikili hissə sistemindən 8-lik, 10-luq, 16-lıq hissə sisteminə keçiddə strukturu olaraq eynidir. Hesablamalar fərqli olsa da strukturu olaraq eynidir. Və həmçinin 16-lıq hissə sistemindən də digər hissə sistemlərlə keçid strukturu yenə deyirəm. Təşəkkür edirəm. Eyni prinsipinə davam edir. Gəlin indi ikili hissə sistemindən digər hissə sistemlərinə, yəni 8-lik, 10-luq və 16-lıq hissə sistemlərinə keçidlər necə baş verir? Onlar haqqında
kodlar yazıq. Bunu silirik. Bu hissəni silirik. Yenidən başlayır. Yenə deyirəm, bunlar iç-içə fikirlərizə iç-içə funksiyalar içərisində yazıldı. Yekun olaraq bir returnda həmin funksiyalar çağırıldı və bizə bir qiymət qaytardı. Bunu silirik. Yenidən def açar sözü vasitəsilə bir funksiya yaradırıq. Hexa altdan xətt 1 adlı bir funksiya yaradırıq. Onun içərisində formal olaraq bir A parametri ötürürük və düşürük funksiyanın içərisində yenidən bir def açar sözü ilə. İndi biz dedik ki, ikili say sistemindən digər say sisteminə keçir. İkili say sistemi necədir? 0 və 1-dən ibarət belədir stringlərdir. Və yaxud da ədədlərinə ad qoyursun. Nə mənada stringlər deyirəm? Mən istəyirəm ki, yalnız 0 və 1 daxil olsun. Başqa stringlər daxil olan da məsələn deyək ki, götürək ora siz daxil edərsiniz. Məsələn 005A. Məsələn 00A. Artıq o bizə qaytarsın ki, yalnız 0 və 1-lərdən istifadə edin. Çünki biz ikili say sisteminin belə deyək, rəqəmlərin daxil edirik. Bunun üçün nədir? If əgər A nöqtə is numeric isə iznumerik nədir burada? İznumerik bir metoddur. Bu metod yalnız string rəqəmlər daxil etmək olur. Yəni bura string belə deyək, hərflər ya başqa şərt işarələr daxil etsək bizə cavab qaytaracaq ki, yalnız string rəqəmlər daxil edin. Yenilik bura. Burada def açar sözü ilə yenidən ədəd ikili say sistemində olduğu üçün biz onu ilk öncə onluq say sisteminə keçirməyi bacarmalıyıq. Deməli def dec decimal altdan xətt adlı bir funksiya yaradırıq. A parametrimizi daxil edirik ora. İlk öncə biz nə edirik? J adlı bir dəyişən yaradıb ona 0 mənim çədirik. N adlı bir dəyişən yaradıb ona 0 mənim çədirik. Yenə deyirəm, ədədi birinci onluq say sisteminə çevirməliyik. Yəni iş prinsipimiz necədir? Birinci ədədi onluq say sisteminə çevirik. Təbii ki, ədədi onluq say sisteminə çevirəndən sonra digər say sistemlərinə çevirmək çox asanlaşır. Yəni nə edəcəyik? Sonuçda ədədi onluq say sisteminə çevirəndən sonra deyək ki, 8-ə bölüb qalıqları tapıb 8 say sisteminə çevirərik. 16-ya bölüb qalıqları tapıb 16-lıq say sisteminə çevirərik. Öz növbəsində birbaşa onluq say sisteminə çevirdiyimiz üçün onluq say sistemində bizə qaytaracaq. Nə demək istədiyimi kodlar vasitəsilə göstərsəm sizə daha aydın və daha anlaşılıqlı olacaq. Bunun üçün bir for dövr operatoru for parametr olaraq bu burada altdan xətt parametri əvəz edirik. In A A-nın tərsindən yazılışı. Belə deyək, başa düşmək üçün deyək, A-nın tərsindən yazılışı üçün 2 nöqtə mənfi 1 verirəm. Bu indeksləmədə bundan çox istifadə olunur və bu sizə aydın indeksləmə dərsindən aydın olur. N bərabərdir. Ədədi onluq say sisteminə çevirmək üçün belə deyək, düzdür. Int mən bunu tam kimi çevirəm də orada belə deyək, float tipində olmamalıdır. N plus N plus bir dənə də mötəzə açıram. Int altdan xətt həmin o parametri əvəz edən belə deyək, işarə vuraq o funksiyasını istifadə edirəm. Pov ikilikdən onluğa keçmə qaydası necə idi? İkili say sistemində ədədi yazırdıq, üzərini nömrəli idi. Sağdan sola doğru nömrəli idi. Həmin o prinsipi burada kodlar vasitəsilə göstərmək istəyirəm. Yenə deyirəm, ikili say sisteminin onluq say sisteminə keçid qaydası var idi. İkili say sistemində ədəd yazılırdı, sağdan sola doğru həmin ədəd nömrələnirdi. Nömrələnirdi və 2-nin üzərində həmin qalıq nömrələr göstərilirdi 2-nin qüvvətləri şəklində. Vurulurdu indekslərə. İndekslərə vurulurdu 2-nin qüvvətləri və hesablanılırdı ədəd onluq say sisteminə çevrilirdi. Təxət J. Bu düstur onu əvəz eləyir. Öz növbəsində J-də bir vahid artacaq və bizə return olaraq qaytarmalıdır ki, ədəd onluq say sistemindədir. F string içərisində yenə decimal bərabərdir. Fiqurlu mötəzələr içərisində biz nəyə axtardıq? N-i. N burada ədədi ikilikdən onluğa çevirən düsturun
belə deyək, dəyişəndir. Biz burada E nöqtəlidir. Yine deyirəm, biz ikili sayı sistemindən, onluq sayı sistemindən keçid qaydasını xatırlasaq, orada ədəd ikili sayı sistemində idisə, əgər onun üzərini soldan, belə bağışlar, sağdan sola doğru, sağdan sola doğru nömrəliydi. Nömrələmə sıfırdan başlayırdı, ta ki ikili sayı sisteminin ən son ədədinə qədər. Və biz orada indeksləri 2-nin qüvvətlərinə vururduq. Deyək ki, ədəd 1-1-1-dir. Orada nömrələmə necə gedər? Sağdan sola doğru. 0, 1, 2. 1 vuraq 2 üstü 0, plus 1 vuraq 2 üstü 1 və nəhayət 1 vuraq 2 üstü 2. Oradan 2-nin qüvvətlərini tapıb 1-ə vurub və yaxud da 1-lərə vurub, 0 varsa 0-lara vurub, toplayıb nəhayət ən sonda onluq sayı sistemini axtardıq. Bax, bu düstur, belə deyək, başa düşmək üçün deyək, ədədi, bu kod ədədi ikili sayı sistemindən onluq sayı sisteminə çevirir. Artıq biz onluq sayı sistemini tapdıq. Qaldı bizdə növbəti 8-li sayı sistemi və nəhayətində 16-lı sayı sistemi. Gəlin indi ikinci bir funksiyamızı yazaq. İkinci funksiyamız olsun. Demə bu onluqsa 8-li sayı sistemi. Okta altdan xətt olsun bu da. Parametr olaraq A gəlsin. Okta. Bu da parametr olaraq A gəlməyə ehtiyac yoxdur. Çünki burada bir boş funksiya olacaq. Niyə boş funksiya olacaq? Onu siz kodun növbəti yazışında görəsiniz. Eyni ilə bunu kopyalayıram. Çünki mənə ədədin onluq sayı sistemi lazımdır. Atıram bura. Bunu atdım. İndi bu ədəd onluq sayı sistemi gəlir burada. Ədəd onluq sayı sisteminə çevrilir. Onluq sayı sistemində nə edərəm? Öz növbəsində okta funksiyasının köməyi ilə çevirərəm 8-li sayı sistemi. Burada bir x adlı dəyişən yaradım. X bərabərdir okta nə? E. Çünki bax burada bu kodun içərisində, yəni ki, J bərabər 0-dan başlayıb, J plus 1-ə qədər olan hissədə ədəd çevrilir onluq sayı sisteminə. Ədəd çevrilir onluq sayı sisteminə. Ədəd də string formada gəlir. String formada gəlir. Aha, çevrilir onluq sayı sisteminə. Yəni, bu düstur, yenə deyirəm, bu işarələdiyim bu düstur, ədədi çevirir onluq sayı sisteminə. Bizə hazır şəkildə verilən ədədin 8-li sayı sisteminə çevirmək üçün funksiya var. Okta. O da eni çevirir 8-li sayı sisteminə. O da eni çevirir 8-li sayı sisteminə. Və bizə return olaraq nə qaytarsın? Bizə return olaraq qaytarsın ki, yəni yekun qiymətimiz nədir? Biz ikisi sonda ədədin 8-li sayı sisteminə çeviririk. F string içərisində okta bərabərdir. Fiqurlu mötəzi nə axtarır? İkisi. Yenə deyirəm, bu kod çevirdi onluq sayı sisteminə. Öz növbəsində birinci funksiyon içərisində necə çevirmişdi? Burada da çevirir ədədi onluq sayı sisteminə. Onluq sayı sistemindən sonra okt funksiyasının köməyi ilə biz çevirdik həmin eyni onluq sayı sistemində olan ədədi çevirdik 8-li sayı sisteminə və nəhayət onu yekun return köməyi ilə yekun bir qiymətdə bizə qaytardı. Yəni bizə lazımdır sonda yekun bir qiymət yəni çevirsin 8-li sayı sistemi. Və eyni ilə def hexa altdan xətt adı bir yenə deyirəm, bu funksiya içərisi boş olacaq. Parametr olaraq buradan n lazımdır. N-i hesablayıb verir, buradan ötürür 8-ə. Yenə bunun da içərisi boş olacaq. Niyə? N ilə bu kodu ötürürəm bura. Çünki kopyalamışdım, yapışdırdım bura. Burada da çevirir bu kod ədədi onluq sayı sisteminə. Bizə yekunda n lazımdır. Həmin onluq sayı sisteminin ədədini n-lə gəlir. Və ən sonda biz nə edirik? Bir dənə y bərabərdir. Hexa funksiyasının köməyi ilə həmin ədədi çeviririk 16-lığa. Həmin ədədi çeviririk 16-lığa. 16-lığa çeviririk. Bir də öz növbəsində nə edirik? İkinci indeksdən başlasın, bizə nə versin? Qiymətlər qaytarsın. Oradakı həmin bayaq göstərdiyim o belə deyir. Hərfləri silsin. Belə danışıram ki, bir-birimizi daha aydın başa düşək. Hə, return olaraq bizə nə qaytarsın? Return olaraq bizə qaytarsın ki, f-string içərisində hexa bərabərdir. Fiqurlu mötərizə nə? Y. Qaytardı. Və biz ən sonda nə edirik? Ən sonda biz bu funksiyaları çağırırıq. Deməli, biz nə edirik? Z bərabərdir. Birinci nə idi funksiyamızın adı? Funksiyamızın adı desmal. Desk addan xətt A. Digərləri boş olacaq içərisində. Yenə deyirəm, niyə boşdur? Çünki biz
Onluq sual sistemini al. Birincində onluq sual sistemini tapdıq. İkincində artıq biz ora parametr ötürməyimizə ehtiyac yoxdur. Biz funksiyasında kod vasitəsilə onu onluq sual sistemində çevirib sonra funksiyalar, yəni hansı ki 8'lik və 16'lık sayılan funksiyalar içerisinde həmin onluq ədədi ötürürük, bizə həmin çevirmələri qaytarır. Z, M bərabərdir. İkinci bloqda atdan xətt. Bloqda atdan xətt. Şunu ötəzələrimizə qoyuruq. F bərabərdir. Yəni hex atdan xətt. Hex atdan xətt. Ve sonda yekun digər bu üstdəki returnlardan gələn yekun qiymət ən sonda verdiyimiz bu return köməklə bizə qayıtsın. Demə bizə nə qayıtmalıdır? Bizə qayıtmalıdır Z funksiyaları çağırmışıq. Bizə qayıtmalıdır M. Bizə qayıtmalıdır F. Ən sonda A bərabərdir input string şəklində daxil edirəm. Input A bərabərdir. Funksiyamı çağırıram. Hansı funksiyanı çağıracağım? Bir funksiya içerisinde iç-içə funksiyalar yazmıştım. Bax bu funksiyanı. Heksatdan xətt 1. Print. Heks. Xətt 1. Yenə deyirəm. Bu kod parametri götürə alın. Bu kod bizə ikili sayı sisteminden digər sayı sistemlerine, yani ki 10'luğa, 8'liğe, 16'lığa keçid qaydasını öyrətdi. Çalışdıraq görək ki, bizə hansı nəticəni qaytaracaq, səhvimiz var mı, yox mu, düz yazmışıq mı, onların hamısını bir-bir analiz edək. Məsələn, ədədi ikili sayı sisteminde 1-1-1. Desimal 7. Okta 7, heksa 7. Yani ki, ikili sayı sisteminde bunu çevirsek, yeni deyirəm, indekslenme, işarelenme, sağdan sola doğru, hakikaten bu ədəd 7'dir. Onluqda da, onluq sayı sistemin içerisinde de 7 var, səkili sayı sistemin içerisinde de 7 var, 16'lıq sayı sisteminde içerisinde hakikaten 7 var. Başka bir ədəd verim aynen yoxlayaq. Ama biz burada if şərtini verdik. Ama else şərtini vermədi axı. Çünki məsələn 5A daxil eləsəm, görüm mənə nəticə qaytarar, fərqli-fərqli qiymətləri verir. Onun üçün else əks halda return olaraq mənə qaytar ki, if string içərisində return olaraq mənə qaytar ki, string rəqəmlərdən istifadə edin. String. Yeniden programı çalıştıraq, görək bizə hansı nəticəni qaytaracaq. Gözləyirik. Məsələn 5A versək. Görək bizə gördün nə dedi? String rəqəmlərindən istifadə edin. Çünki biz ikili sayı sistemindən digər sayı sistemlərinə keçirik. Niyə biz özümüzü əlavə işlərindən görək. Məsələn 1-1-1-1-1 0-0-1-1 görək bu hansı ədəddir? 2019 əkli sayı sistemində yazılış budur. 16'lıq sayı sistemində isə yazılış budur. Bax burada öz əksini tapdıq. Yenidən programımızı çalışdıraq. Yenidən programımızı çalışdıraq və görək ki bizə hansı nəticəni qaytaracaq. Gözləyirik. Gözləyirik. Aha. Məsələn, 1, 1, 1, 1, 1, 1. Bu görə hansı ədəddir? 1023, 1023, 1777, 3FF. Həqiqətən siz öz kağız üzərində bunu yoxlamaqla da test edə bilərsiniz. Bugünkü dərsimiz bununla yekunlaşır. Növbəti dərsimizdə isə 16'lıq sayı sistemindən digər sayı sistemlərinə keçid belə deyək, qaydalarını mı, kodlarını mı izah edəcəyik. Sağ olun, növbəti dərslər görüşlərinə dək.